Salam əziz AK qrupun dəyərli izləyiciləri, bugün sizlərə Balakən rayonunun tam mərkəzində gördüyünüz kimi Səməd Vurğun küçəsində yerləşən ümumi sahəsi 14 sot olan torpaq sahəsi satışa çıxarılmışdır. Qeyd edim ki, torpaq sahəsi dostlar gördüyünüz kimi Balakən rayonunda tam mərkəzdə yerləşir. Deməli, Səməd Vurğun küçəsidir. Yaxınlıqda Nəsimi məktəbi vardır. Nizami Gəncəvi adına məktəb vardır yaxınlıqda. Yəni, bütün yayış obyektlər çox olan gözəl bir yerdə yerləşir. İndi isə keçək sizləri daxili ilə tanış edin. Deməli, gördüyünüz kimi çox böyük, geniş bir əhatəsi vardır. 14 sotdan ibarətdir. Daxilində ev yararsız haldadır dostlar. Bütün evin hər bir tərəfi söküləcəkdir. Yəni 14 sot ümumi torpaq sahəsi kimi satışa çıxarılmışdır. Baxa bilərsiniz. Deməli qeyd etdiyim kimi yola düşən əhatəsi 31-32 metrə qədərdir. Yəni bu ərazidən, gördüyünüz bu ərazidən bura qədər 32 metr, yəni tras yola düşən hissəsi vardır. Qiymət 4500 manata təklif olunur. Yəni bu tam Balakən rayonunun mərkəzi küçələrinin biri olduğuna görə 4500 manata qiyməti təklif olunur. Real alıcıya sahibi tərəfindən müəyyən endirimlər olunacaqdır. Yəni sənədləşdirmə işi daxil, əlavə olaraq cüzi müəyyən endirimlər də olunacaqdır. Yəni ümumi 4500 manata təklif olunur. Deməli, qeyd etdiyim kimi 14 sotdan ibarətdir. Baxa bilərsiniz dostlar. Yəni qarşı tərəfi çox böyük bir əhatəyə malikdir. Deməli, bu gördüyünüz hissədir. Qarşı tərəfindəki evdir. Bunlar yararsız bir vəziyyətdədir. Yəni burada deməli satışa çıxarılan ərazi sadəcə olaraq torpaq sahəsidir. Yəni torpaq sahəsinin ümumi satışa çıxarılıb. Evin heç bir dəyəri yoxdur. Çünki ev yararsız vəziyyətdədir. Əgər siz də almaq, satmaq üçün hər hansı bir əmlak varsa və yaxud da axtarırsınızsa, AK qrup şirkətinə müraciət edə bilərsiniz. Şirkətimiz vasitəsilə axtardığınız əmlakı bizim vasitəmizlə tapa bilərsiniz və yaxud da satmaq istədiyiniz hər hansı bir əmlak varsa, AK qrup şirkəti vasitəsilə tez bir zamanda heç bir çətinlik çəkmədən sata bilərsiniz. Deməli, qeyd etdiyim kimi bütün sənədlər əldədir. Kupça, qeydiyyat, notarial qaydada, asan xidmətdə heç bir çətinlik çəkmədən tez bir zamanda torpaq sahəsini alaraq adınıza keçirə bilərsiniz. Deməli, qeyd etdiyim kimi yola düşən əhatəsi çox böyük bir əhatəsi vardır dostlar. 32 metrdir. Bu da bölümə düzgün bir yerdir. Yəni iki hissəyə torpaq sahəmizi iki nəfər iki hissəyə bölərək də ala bilər. Qeyd etdiyim kimi qiymət 4500 manata təklif olunur. Yəni əlavə endirim də olunacaqdır sahibi tərəfindən. Müəyyən endirimlər də olunacaqdır. Tam Balakən rayonunun mərkəzi küçələrinin birində yerləşir. Belə deyim, yayış obyektlərə yaxın bir məsafədir. Qeyd etdiyim kimi, yaxınlıqda Balakən rayonunda Nizami Gəncəvi adına məktəb vardır və Nəsimi adına məktəbə yaxındır. Bu ərazilərdə tam Balakən rayonunun mərkəzi olduğuna görə hər bir tərəfdə çoxlu sayda yayış obyektlər vardır. Deməli, ümumi, belə deyim, su, qaz, işıq xətləri tam çəkilmişdir dostlar. Çünki daxilində ev yerləşdiyinə görə bütün suyu, qazı, işığın xətləri yəni çəkilmişdir. Onu da qeyd edim ki, tam bir nəfər də ala bilər. Çünki çox gözəl bir yerdə yerləşir. İndi sizə hər bir tərəfi əlavə olaraq qeyd edəcəm. Digər tərəfdən torpaq sahəmizin çəkilişinə baxa bilərsiniz dostlar. Gördüyünüz kimi çox geniş, böyük əhatəsi olan torpaq sahəsidir. Bir sotu 4500 manatdan təklif olunur. Tam tras yoldur. Deməli, belə deyək, Səməd Vurğun küçəsində yolun kənarında yerləşir. Digər tərəfdən torpaq sahəmizin çəkilişidir dostlar. Qeyd etdiyim kimi qaz xətlərinə baxa bilərsiniz. Tam çəkilmiş vəziyyətdə əlavə qaz üçün, belə deyim, işıq üçün əlavə sənədləşdirmə işi və yaxud da əlavə layihələndirmə işiniz olmayacaqdır. Belə deyim, qaz xətləri, su, işıq xətləri hər biri çəkilmişdir. Hər birinin də ayrı-ayrılıqda
sağacakları quraşdırılmışdır. Kanalımıza abunə olun, bütün əmlakla bağlı Ağ Qrup şirkəti ilə müraciət edin. Əmlakla bağlı çətinliyinizi Ağ Qrup şirkəti vasitəsilə aradan qaldıra bilərsiniz. Ekranda gördüyünüz nömrələr şirkətimizə məxsusdur. Birbaşa ekrandakı nömrələri yığaraq bizimlə əlaqə saxlaya bilərsiniz. Ünvanımız Balakən rayonunda yerləşən Balakən rayonunun Rafiq Səmədov küçəsi 77-də yerləşir. Yəni köhnə Qabaqçöl vağzalında. Buyurub ofisimizə də gələ bilərsiniz. Əmlakla bağlı hər hansı bir çətinliyiniz varsa Ağ Qrup şirkətinə müraciət edə bilərsiniz. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdarıq.